Ermənistan necə yaranıb? Bunu biz hamı bilməliyik. Çünki bunlar bizim qonşularımızdır. 1720-ci il ermənilər gəlirlər və yalvarırlar Pyotr ki, gəl bizi bu Sefivilərdən, Türklərdən, bilmirəm, Qacarlardan qutar. Pyotr, qurban olun, bizə bir ölkə yarat. Və Pyotrun həmin erməni səfiri ilə bir söhbətini qulaq asın. И нет у меня слов, чтобы передать стон и плач моего народа, Ваше Величество. Qurban olun Pyotr, kömək elə bizə. Mənim artıq sözüm yoxdur, göz yaşlarım çoxdur. Что ж у вас, своего войска нет? Sizin duxuvuz yoxdur, orduvuz yoxdur. А ты из пушки палить обучен? Нет, государь. Возьми его, Касьяныч. Sən topdan ata bilirsən? Səfirdən soruşur. Səfir deyir, yox. O da deyir ki, Kasyanıç, götür onu, biraz örgət. И обучи бомбардирской науке. Мне, государь, князю и послу не к лицу вашего бомбардира учить. Götür bu səfiri və topla vurmağı örgət. Səfir də deyir, nə danışırsınız? Mən səfirəm, mən knyazam, mənə yaraşmaz. Ты посол, а я царь. Мне не взазор было обучаться у Казьяныча. А тебе, послу, сие неприлично? Gələtvi elə. Sən səfirsən, mən isə Rusiya imperatoruyam. Mən zapadlı saymırdım Kasyanıçda öyrənmək. Sənə nə olubdu? У меня на Руси я сам себе хозяин, а на твоей Армении ханы верхом сидят. Mən Rusiyada hökümdaram. Siz isə Ermənistanda xanlara imkan verirsiniz ki, sizin başınızda qoz sındırsınlar. Кому из пушек палить более надобно? Мыслю вам. Dedinə mənə kimə daha gərəkdir toplardan vurmaq. Düşünürəm ki, sizə. А коли будут и впредь среди бояр армянских такие, как ты, петухи, сидеть вам под властью чужеземной еще 300 лет. Nə qədər ki, sən kimi petuxlar Ermənistanda olacaqlar, o qədər də sizin üstünüzdə ömür boyu türklər oturacaqlar. 300 il minimum. Понял? Başa düşdün? А в том я вам помощь дам. Много благодарен Вашему Величеству. Bu məsələdə isə mən sizə köməklik eləyərəm. Başqa 72-lər isə deyirlər Rus imperatoruna çox sağ olasın. А все-таки далеко русскому царю до римского кесаря. İmperator gedən kimi həmin erməni deyir, nəsə bu sərf eləmir, o birisi sərf eləyir deyir bizə. O birisi ilə bəlkə imperatorla danışaq, Roma imperatoru ilə. Вот указ мой армянским князьям. Bu mənim fərmanım erməni knyazlarına. O bir knyaz da götürür fərmanı öpür. Görürsünüz. И скажешь им, что беру я армянский народ под свою высокую руку. Dersən onlara ki, bu zamandan bütün erməni xalqı mənim əlimin altındadır. Onları öz üzərimə götürürəm. Əlimin altındadır. Və 300 ildən sonra həmin sözləri Vladimir Vladimirovich Putin davam edir. Великий российский реформатор, царь Петр Великий, в одном из своих указов написал следующее. Любопытно звучит. Армян, как возможно приласкать и облегчить, в чем пристойно, дать, дабы охоту для большего их приезда. Прошло всего-то ничего, 300 лет. Сказано, сделано. Bax belə əziz dostlar, Pyotrun Qafqaza gəlişindən sonra 300 ildən sonra təxminən nəhayət ki, ermənilər arzusuna çatdılar və Ermənistan bir ölkə kimi yarandı. Təbii ki, həmin ölkənin təməlini Pyotr birinci qoyub. O olmasaydı Qafqazda nəinki ermənilər, heç Ermənistan da olmazdı. Var olun.